Şəhid Abdullayev Nicat Mirnəbioğlu 4 sentyabr 1995-ci ildə Saatlı rayonu Seyidlər kəndində dünyaya göz açıb. Orta təhsilini də elə bu rayonun Səməd Vurğun adına orta məktəbində və Bakının Sulu Təpə qəsəbəsində 10 saylı tam orta məktəbdə başa vurub. Qəhrəmanlıq dastanını yazan şəhidimizin saz sənətinə də böyük marağı var idi. Dostları, tanışları onun ifa etdiyi saz havalarını dinləməyi çox sevərdilər. Şəhidimiz musiqinin ən zəngin sahələrindən biri olan saz sənəti ilə məşğul olur. O, sazda o qədər gözəl ifa edərdi ki, il məclislərinə də, toylara da onu dəvət edərdilər. Əfsanəvi qəhrəmanımızın musiqi sahəsinə böyük həvəsi olduğu qədər, ruhunda bəslədiyi mərdlik, qorxmazlıq toxumu da elə onu 2-ci Qarabağ müharibəsinin ilk günlərindən cəbhəyə yollanmağa vadar etdi. Qəlbində yurt niskinini yaşadan xalqın qeyrətli oğlu Füzuli və Cəbrayıl istiqamətində gedən döyüşlərə qatılaraq, mərdcəsinə, qorxmazcasına, qanının son damlasına qədər doğma yurdu üçün savaşır. Aqa, bura aradır. Aradır. Cəbrayıl. Aqa, bu da düşmənin ikinci eşalonu. Bu qabaq da birinci eşalondur. Girmişik BTR-lərlə, bağa görürsünüz, sahə minalıdır. Salam aleyküm. Eşdur, denəm də, denəm görək. Almışım, sizə neçə, çoxlu duaqlara belə belə. Bak, düşmə, düşmə aşağıda, oy da kesmə, mina var. Oy da kesmə, o. Lakin Tanrı ona ən uca sevgini layiq görür. Və o, oktyabrın 9-unda Füzuli istiqamətində gedən ağır döyüşlər zamanı şəhadətlik zirvəsinə ucalır. Oktyabrın 29-unda Saatlı rayonu Seyidlər kəndində dəfn olunur. Şəhadətindən sonra Füzulinin azad olunmasına görə və vətən uğrunda medallarıyla təltif olunur. Şəhidimizin qardaşı deyir ki, Nicat onunla son telefon danışığında şəkillərindən ibarət video çarx hazırlanmasını istəyib. Sabahın xeyr qardaşım, necəsən, nə var, nə yox. Qabaq bu mahnını atdımsə, YouTube-da bu mahnının sən şəkillər atmışdı bir. Onun üstündə belə düzəltdə, qəşəyə nə olar montaj ilə. Sonra atçınan məyə. O boş vaxtın olsa onu bir dənə mahnının qoyu o şəkillərin üstünə. Qəşək, onu bir dənə düzəltdikinə sən can. Başı oldu dənə, boş vaxtlar oldu, onu bir dənə düzəlt atçın ömməyə.
Ay yurdu yuvasından elimiz aralanıp, ottan alovdan üzümüz karalanıp, kartalımın bir kanadı yaralanıp, biz ona derman yediri almağa. Kartalımın bir kanadı yaralanıp, biz ona derman yediri almağa. Can alanlar can yediri almağa, can yediri almağa. Çok sağ ol kardeşim, Allah çok iyi olsun efendim. Bomba kimi de ayarladı valla, süper. Ama ne bilirdi ki, bir vaxt kardeşinden video çak düzeltmesi için istediği şekilleri onun soyuq mezarında baş taşını bəziyəcək. Özünü, torpağı, xalqı, vətəni üçün düşünmədən fəda edən, onu sevənlərin qəlbində silinməz iz buraxan şəhidimizin adına Sulu Təpədə və Seyidlər kəndində bulaq inşa edilib. Şəhidlərimiz bizi illərdir həsrətində olduğumuz, qəlbimizdə miskinini yaşatdığımız doğma Qarabağımıza qovuşdurdular. Şəhidlər bir xalq qəhrəmanı olaraq, zəncirləri qıraraq, zülmətləri yararaq, xalqı işıqlı sabaha aparan, ölümləriylə ölməzlik qazanan əbədiyyətə qovuşmuş bəxtiyar insanlardır. Torpağın hər qarışına görə sinəsini sipər edən bu cəngavərlər, tarixin hər səhifəsinə adlarını qızıl hərflərlə yazdılar. Onlar cismən bizimdə olmasalar da, ruhən bir ömür qəlbimizdə yaşayacaqlar. Thank you.
bandı nece koyduysa elmeli. 30 oldu toplam. Yardan yukarı götürdük, sallandı da aldı. Sen geldin de. Yani ben çok 13 yıllık hizmetim boyunca ben hərbi qulluqçu çok gördüm. Yani heyetinde olan hərbi qulluqçular, şulacılar, maşın komandiləri oldu. Yani ben bu Nicat kimi cəsur döyüşçü, yani ben heyetimde olmamışdım. Çünkü ben atasının söhbətində de vurguladım ki, yani Nicat o derecede cəsur idi, hatta ben hərbi komandalarımı böyle dinləmirdi. Silahlı ləngimələr olanda da böyle deyirdim ki, Nicat gedək, silahımıza, fırsatımızı təmizləyək, yoluna qoyaq, gələrik. Baxırdım ki, Nicat yoxdur. Nicat götürüb avtomatın düşüb gedib səngərə, erməni səngərə. Yani çox deyirdim ki, Nicat eləmə belə kimi. Yani sən məsuliyyət mənim çiğnəmdədir. Mən vicdan azımını öldürərsən, nə belə eləmə. Görürdüm ki, yox, Nicat düşmənin içinə girəndə komanda dinləmirdi. Yani o dərəcədə o ürəyi yanırdı ki, bu torpaqların azad olmasın. Sevinirdi. Deyir, komanda deyir, bizə də nəsib olacaq yani bu Şuşada o sabılarından su içməyi. Dedim, inşallah olar. Ona kismet olmadı, hiç mənə də kismet olmadı. Füzulinin girişində, kənd oradı istiqamətində Nicat qəhrəmancasına şəhid oldu. Yəni bu, mən nəyisə xatirinə demirəm, atası, valideyni burada olmadı demirəm. Yəni Allah şahidimdir ki, mən onu görmüşəm döyüşün. Yəni döyüş yoldaşları da bunu dəfələrlə xatırlayır, deyir ki, yəni Nicat kimi az xidməti olan olsa belə, yəni cəsur döyüşçü mən görmədim. Allah şəhidlərimizə rəhmət eləsin. Nicat kimi oğullar var ikən bizim torpaqda, bizim vətəndə düşmənin bizi həmişə yerə gələcək. Allah şəhidlərimizə rəhmət eləsin. Valideynlərinə səbir versin. Amin.